Axşamınız xeyir. Bir müddətli fasilədən sonra yenidən xəbər var efirdədir. Əvvəlcə bu fasilənin yaranması ilə bağlı narahat olan dostlar üçün bildirim ki, verilişlərimiz tam bizdən asılı olmayan səbəblər üzündən efirə getməyib. Qısası, verilişlərimizin efirə getməməsi İngiltərədən müxalifətə qarşı mübarizə aparan Qurban Məmmədov adlı adamın kanalımızı YouTube rəhbərliyinə şikayət etməsi ilə bağlı olub. Bəli, söhbət son zamanlarda usanmadan Avropadakı fəal mühacirlərə gəlin kanallarımızı birləşdirək çağırışı edən həmin Qurban Məmmədovdan gedir. Mən isə onun haqqında uzun-uzadı danışmaq niyyətində deyiləm, çünki mənim işim siyasi hakimiyyətin rəhbərliyinə qarşı mübarizə aparmaqdır. Hakimiyyətin əlaltıları ilə müxalifətə qarşı müxalifətçilik edən adamlarla mübarizə aparmaq mənim missiyama daxil deyil. Qurban Məmmədovun da adını onu gözdən salmaq üçün çəkmədim əsla. Sadəcə olaraq izləyicilərə arayış verməyi özümə borc bildim və bu arayışı verərkən də Qurban Məmmədovun adını pünhan saxlamağı lazım bilmədim. İndi isə keçək işinin adı müxalifətçilərə qarşı müxalifətçilik etmək olan jurnalistlərin, siyasətçilərin, YouTube kanalı rəhbərlərinin rəhbərləri haqda olan söhbətlərə. Başlayaq elə Prezident İlham Əliyevdən. İlham Əliyev mart ayının 6-sında Ağsu rayonuna növbəti dəfə səfər edib. Sakinlərlə görüşən İlham Əliyev 16 illik prezidentliyi dönəmində ilk dəfə olaraq Azərbaycan vətəndaşlarını dinləyib, onların məktublarını şəxsən əlbəl alıb cibinə qoyub və bundan sonra mikrofona əlini alan prezident məktub sahiblərinə onların problemlərinin ən qısa zamanda həll olunacağı ilə bağlı vəd verib. Bu vədin yerinə yetirilib, yetirilməyəcəyi isə hələlik sual altındadır bizim doğma Azərbaycanımızın gələcək taliyi kimi. Hər halda o məktub sahiblərinin də səsi birazdan çıxacaq, yəqin ki, biz də o haqda danışacağıq, hələlik isə gəlin biz İlham Əliyevin birdən-birə niyə bu qədər dəyişməsi haqqında danışaq. Reallıqları dəyərləndirək, ehtimallarımızı irəli sürək, müzakirələr açaq. Elə bəlkə kişiyə bu yaxınlarda öləcəksən deyiblər deyə bu qədər mehribanlaşmaq, humanistləşmək qərarına gəlib. Mehribanlaşmaq demişkən İlham Əliyev bu günlərdə xanımı Mehriban Əliyevanı da yanına salıb mədəniyyət nümayəndələri ilə görüş keçirib. Mədəniyyətdən başqa hər şeydən danışan İlham Əliyev və Mehriban Əliyeva tədbirin sonunda mədəniyyət işçilərini də dinləyib. Mədəniyyət işçiləri də haqlı olaraq prezidentə və birinci vitse prezidentə mədəniyyətimizin, mədəniyyət işçilərimizin problemlərindən söz açıblar. Vəziyyətin olduqca gərgin olduğunu görən Zeynəb Xanlarova isə tez özünün mikrofonunu yandırıb mədəniyyət işçilərini bu əlamətdar gündə İlham Əliyevin qanını qaraltmamağa, onun yanında ümumiyyətlə problemlərdən danışmamağa çağırıb. Aktrisa Afaq Bəşirqızı isə öz növbəsində Zeynəb Xanlarovaya etirazını bildirərək canım prezidentim deyib, üzünü prezidentə tutub və o, mədəniyyət işçilərinin maaş ev problemlərindən söz açıb. Tədbirdə Azərbaycan Yazıçılar Birliyinin sədri Anar Rızayevə də söz verilib. Dünyaya 5 mərtəbəli binanın 6-cı mərtəbəsindən baxan yazıçı çıxışına hökuməti tərifləməklə başlayıb və çıxışının davamında İlham Əliyevə anormal təşrif verib. Belə ki, bir vaxtlar avtoritarizmi tənqid ruhunda Yaxşı Padşahın nağılını yaratmış yazıçı çıxışı zamanı İlham Əliyevdən yazıçılar üçün salınacaq şəhərciyə Heydərabad adının verilməsini xahiş edib. Tədbir bu formada, belə anormal təşriflərin havada uçuşduğu formada davam edib və yekunlaşıb. Bizim verilişimizin yekunlaşmasına isə hələ bir neçə dəqiqə də var və mən elə bilirəm ki, mədəniyyətimiz haqqında düşündüklərimi verilişin sonunda ümumiləşdirib sizinlə bölüşə biləcəm. Hələlik isə qayıdıram biraz əvvələ İlham Əliyevlə bağlı verdiyim ritorik suala. İlham Əliyevə nə olub? Adam niyə birdən-birə cəsarətlənib adam içinə çıxmağa qərar verib? Bu sualın cavabını istəsəz YouTube kanalımızın şərh bölümündə yaza bilərsiniz, mənim isə ehtimalım belədir. İlham Əliyev düzəlib eləməyib, sadəcə olaraq adam ölülərdən ona heç bir təhlükə gələ bilməyəcəyini indi başa düşüb və sırf bu səbəbdən də qəbrəstanlığa səfər etməyə qərar verib. Və salam.
Bu arada gözünüz aydın. İşi gücü bütün günü xalqı aşağılayıb, prezidentə təriflər yağdırmaq, parlamentdə oturub, Azərbaycan xalqı əleyhinə qərarlar qəbul etmək olan deputatlarımızın maaşı yenidən artırılıb. Belə ki, bundan sonra siravi deputatlar 5196, komitə sədrləri 5940, parlamentin sədri Oqtay Əsədov isə 7424 manat maaş alacaq. Bəli, deputatlar bu qədər maaş almalıdırlar ki, sizlər onların tikdirdiyi obyektlərdə 250 manata fəhləlik edə biləsiniz. Ya da məsələn, spiker Oqtay Əsədov o qədər maaş almalıdır ki, siz Rusiyaya gedəndə onun həyat yoldaşı Zemfira Əsədovanın adını aldığı striptiz klubunda mühafizəçi, qarson, bədayaqda Bariqa işizadı tapa biləsiniz. Bariqa sözünü eşidib, yəqin ki, bir çoxlarınız təəccüb etdiniz ki, iki kresloya zorla yerləşən ağ saçlı, ağır oturub batman gətirən spiker ara, cavan uşaqların əylənmək üçün getdiyi striptiz klub ara. Dövlət məmuru hara, Bariqa hara, eləmi? Haqlısınız. Mən də eşidəndə təəccübləndim. Ən azından bir kişinin öz arvadının adına striptiz klub alması adama biraz inandırıcı gəlmir. Yəni, bunu özünə sıxışdıracaq kişi tipajını adam gözünün önündə canlandırmağa xeyli çətinlik çəkir. Amma Azərbaycan Respublikasının Milli Məclisinin spikeri bunu özünə sıxışdırıb, öz halalcı arvadının adına Moskvada belə bir klub alıb və bu günlərdə də Moskva polisinin Narkotik Nəzarəti İdarəsinin əməkdaşları sözü gedən klubun yaxınlığında yaşayan qonşuların şikayəti əsasında Zemfira Əsədovanın adına olan həmin klubda reyd keçiriblər. Reyd nəticəsində sənədlə bazar qiyməti 10 milyon 629 min ABŞ dolları qiymətləndirilən Kapriz adlı klubda gənclərin narkotik vasitə olan kokain satıldığı məlum olub və nəticədə 20-dən artıq gənc həbs edilib. Kübar adamların məkanında hallanıb adamlıqdan çıxdıqları üçün. İndi isə mədəniyyət haqqında. Zərrə mənəm, günəş mənəm, çar ilə pəncişeş mənəm, surəti gör bəyan ilə, çünki bəyanə sığmazam. Zat iləyəm sifat ilə, qədr iləyəm bərat ilə, gülşəkərəm nəbat ilə, bəssə dəhanə sığmazam. Nar mənəm, şəcər mənəm, ərşə çıxan həcər mənəm, gör bu odun zəbanəsin, mən bu zəbanə sığmazam. Şəms mənəm, qəmər mənəm, şəhd mənəm, şəkər mənəm, ruh-i rəvan bağışlaram. Ruh-i rəvanə sığmazam. Gərçi bugün Nəsimiyəm, Haşimiyəm, Qureyşiyəm, bundan uludur ayətim. Ayət-i şanə sığmazam. Ümidvaram ki, aranızda bu misraların İmadəddin Nəsimiyə aid olduğunu bilməyən kimsə olmadı. Ən azından İmadəddin Nəsimiyə bir dəfədə qəbirdə əzab verən Afət Fərman qızının ifasında bu qəzələ bəslənmiş mahnını yəqin ki, hamınız dinləmişsiniz və geniş müzakirəyə səbəb olmuş bu mahnının da sözlərinin Nəsimiyə aid olduğunu hamınız eşitmişsiniz. Ən pis halda bu qəzəlin Nəsimiyə aid olduğunu belə öyrənmişsiniz, yaxşı da eləmişsiniz. Buna da şükür deyib öyrənmənizə heç bir etiraz etmirəm, amma mənim üçün həqiqətən də maraqlıdır. Aranızda nar mənəm, şəcər mənəm, ərşə çıxan həcər mənəm, gör bu odun zəbanəsin, mən bu zəbanə sığmazam beytini necə nəfər başa düşür? Məncə çox az adam başa düşür, amma ondan da maraqlısı odur ki, bu qəzəli başa düşən və başa düşməyən hər kəs indi Afət Fərman qızına ağ yuyub qara sərir ki, bəs sən o boyda sənətkara qarşı hörmətsizlik eləmsən. Mən gec də olsa oxuyub, araşdırıb Nəsimini bir balaca başa düşdüm, amma səmimi şəkildə etiraf edim ki, çox cəhd etməyimə baxmayaraq, mən Nəsimini başa düşmədən Afət Fərman qızının ona hörmətsizlik etdiyini başa düşən adamları başa düşə bilmədim. Biz Nəsiminin adını bazara qoymuş, Nəsimini bazar səviyyəsinə indirmiş millət deyilikmi? İndi birdən-birə bu millətdə Nəsimi sevgisi hardan yarandı, baş açmadım. Ötən verilişlərin birində Məhəmməd Füzuli haqda demişdim ki, Füzuli bizə başa düşmək üçün lazım deyil, fəxr eləmək üçün lazımdır. İndi elə Nəsimi ilikən Nəsimini də o siyahıya daxil edə bilərsiniz. Adamı bilirsiniz nə yandırır. Bugün anarların, Zeynəblərin yaltaqlığı, gənc yazarların susqunluğu, Oqtay Əsədov kimi tərbiyəsiz dövlət məmurlarının yaramazlığı nəticəsində bizə İmadəddin Nəsimini Afət Fərman qızlar tanıtdırırlar. Bu gün məsəfirlərə afətlər çıxarılır, mədəniyyətimizi afətlər formalaşdırırlar. Rəsulzadə üçün türkü oxumaq cəsarətində bulunan dəyərli qismət Məmmədzadələrə isə efirlərin qapısı qapalıdır. Onlar ölkədən didərcin salınırlar, bax, ona görə mədəniyyətimiz bu gündədir. Biz elə bilirsiniz, arda qalmışıq. Bu gün bizim üçün mədəniyyət anlayışı qəbrəstanlığın yanından keçəndə
Hikmətini də tam olaraq dəqiq bilmədiyimiz bir səbəbdən radioda Rəşid Behbudovun səsini kəsməyimizdir. Qardaşım, bacım, ona qalsa Azərbaycanda gərək heç ümumiyyətlə musiqi çalınmasın, çünki düz 25 ildir ki, Azərbaycan özü boyda bir qəbrəstanlığa çevrilib, yaxşı ümidlər qəbrəstanlığına. Məhz bu səbəbdən də bugünkü verilişimizin mart ayının 8-nə təsadüf etməsinə baxmayaraq, mən xanımlarımıza xoş arzular diləməyə cəsarət etmirəm, qorxuram ki, Azərbaycanda o arzular da dəfn edilər. Salamat qalın.